Şəkinin Füzuli küçəsində arxlar vaxt aşırı təmizlənmir. Bu səbəbdən yağış yağan zaman arxlar dolub daşır və tullantılar küçə boyu səpələnir. Bu vəziyyətin yaranmasının əsas səbəbi ərazidə zibil qablarının olmamasıdır. Ərazidə natəmizliyə hökm sürür. Nəzərə alsaq ki, burada məktəb, uşaq bağçası, idarələr və şəxs obyektləri yerləşir, onda məsuliyyət daha da artır. Məsələn, bura zibil atırlar, küçələrimizi səliqə sam. Hər kəsin öz qapısının ağzı, özü üçün keçmişdəki qadınlar, yaşlı adamlar süpürərdi, təmizləyərdi. İndi əksinə həyətlərdən çıxardır, məndən keçdi, o birisinə dəydi, eybi yoxdur. Yol xarabdır da, cəmaatın zibilləri zadı düşür yola, yolu asfaltı dağıdır da, ona görə də buranı bərpa eləmək lazımdır da. Hər təşkilat o tab olduğu da, idarələr, baxsalar, qəşəng olar da. Hamısının evlad da var, uşağı da var, nəvəsi də var. Ora baxsa, ora məktəb, burada vəyənkumat. Tədbir görürsə, xəstəlik də olmaz, nə bilim, mikroblar da yayılmaz. Şəki Şəhər Kommunal Təsərrüfat İstehsalat Birliyi isə həmişəki ampulasındadır. İdarədən yaranmış vəziyyətin tezliklə aradan qaldırılacağı bildirildi. Ümumiyyətlə bizim dislokasiyada da var, biz oranın təmizliyini aparırıq. Amma o sakinlər, o şirkətləri işlədən adamlar bilməlidir ki, 50 metr radiusda öz teritoriyalarını təmizləməyə özləri boşludur. Biz orada avtomaşın xidmətdə göstəririk, ora süpürgəçi də qoyuruq. Sözsüz ki, həmən işlər tərəfimizdən aparılır. Oxşar vəziyyət şəhərin İrmiyanvar və Sərdarov küçələrinin kəsişməsində də yaşanır. Şəki Şəhər Kommunal Təsərrüfat İstehsalat Birliyindən dəfələrlə ərazinin təmizləndiyi, buna baxmayaraq insanlar tərəfindən zibilləndiyi bildirilib. Bu ərazini sizi inandırıram ki, bəlkə dəfələrlə, 10-15 dəfələrlə biz buranı təmizləmişik. Amma mən bunun sahibindən də xahiş edirəm ki, gəlsin alıb buranı, ona yiyəliyini eləsin, heç olmasa burada başqa işlər zatlar olmasın. Təmizlik imandandır deyiblər. Yaşadığımız evi və şəhərimizi təmiz saxlamaq bizim borcumuzdur. Bu məsələ bizi düşündürdüyü qədər heç kimi düşündürmür. Odur ki, təmizlik məsələsinə bacardığımız qədər məsuliyyətlə yanaşmalı, lazım gəldikdə əlaqədar qurumlara yardımçı olmalıyıq. İlqar Eşəroğlu, Cavad Mustafazadə, Qanlı Xəbər.